Görməz gəldi, kölgədir səsin. Sözüm zəhərdir, yanar nəfəsin. Ekran titrəyir, adım qorxudur. Kanalım kabusun başlanğıcıdır. Всё, deməli başladıq. Odamız 48 nəfər doldu. 7 nəfər izləmədə qaldı. Deməli odamız artıq başlayır. Getdik odamıza. Deməli dediyimiz kimi qeyd elədim, birinci yerə çıxana həftəlik verilişək. Uşaqlar, birinci yerə çıxana həftəlik verilişək. Nəsə böyük bir qırışma olacaqdı. Nəsə çox başqa bir şey olacaqdı uşaqlar. Qeyd eləyim, əgər baxışımız, zadımız, hər bir şey qəşəng gəlsə, istədiyimiz kimi gəlsə, inşallah ki, yenə də artıq davam elətdirmək fikrimiz var. Hər gün odalarımızı keçirmək fikrimiz var. Əgər qəşəng ürəyimiz istədiyi kimi olsa, bir dənə partlayış, bir dənə odalarımız partlayış olsa, eləcə hər gün davam elətdirək. Saat vaxtına baxacağam, görək uşaqlar. Neçə saat baxış gəlibdir, baxış saatı. Videolar baxışsa da axıra qədər yığdırmadan baxın ki, biz də bilək ki, siz nəyə xoşlayırsınız, ona aid, ona uyğun da biz videolar çəkək sizə görə. Qırışma olacaqdır, qəşəng olacaq, qəşəng qırışma olacaqdır uşaqlar. Oyunun səsini açaq. Bu kimdir? Bir nəfər çıxıb. Bəli. Ayarlardan oyunun səsini azca verək uşaqlar. Yoxsa verməyək. 5 bəsdə, bir balaca eşitdiniz bəsdə. Bax, kimlər düşür, kimlər hara düşür. Ən çox kilo alanlara. Bir də yazın, siz neçənci nömrədəsiniz? Siz neçənci? O qabağındakı kəndir nədir uşaqlar? Görürsüz siz. Bu kəndir nədir? O kimdir? Kim idi o? Spiderman deyir kimsə. Kim idi o? Akula idi, yox. Kim idi o? Spiderman var uşaqlar. Oba, bir kill Kenzo. Bir kill Əxim. Bir kill bu Smalik. Deməli bir kill, bir kill. Göyə niyə bax? Ha, göydən başa düşdüm. Bir kill, bir kill qəşəng, 2 kill, aşağıda Venom bir kill. Qəşəng PK düşüblər bunlar. 2 kill qəşəng. Davamı gələcək yoxsa elə birinci axırıncı idi? Bir də yazardınız, neçənci nömrəsiz, bir də sizi kim vurdusa yazardınız. Görək ən çox kimin adı çəkiləcəkdir. Ən çox kim kimi vurubdur. 3 kill qəşəng, pis döysən, 1 kill, 47 nəfər var. Uşaqlar, hamı öldüsə də ikinci səfər təzədən dirilir. Bu sayədə lap çox kill ala bilirsiniz. Əliniz örgəşir. Bir də hər axşamlar, sərdən axşama kimi uşaqlar, TikTok kanalımızda birə-bir VC-lər olur. Birə-bir VC-lər olur. Gəlib qaşıla bilərsiniz birə-bir VC-lərə. Əgər həqiqətən də uda bilərsinizsə də, qazana bilərsinizsə də, gəlib birə-bir VC-lərə qoşula bilərsiniz. Rekordumuz hal-hazırda 8-dir. 8-dən o üzə hələ ki heç kim keçməyibdir. Hələ ki heç kim keçməyibdir. İndi bir izləyicimiz var. İnşallah ki görək. O əgər 8-ə qədər gəlibdir. 8-ə qədər gəlibdir, o da oldu. İndi inşallah əgər 9 olsa 10 rekord 9 olacaq. Sonra 10, 11, 12 görək neçəyə qədər gedir. Gəlib VC-lərə qoşula bilərsiniz. Hələ ki 1 kill, 1 kill, 2 kill, 4 kill qəşəng. Qardiyan limitsiz deyil axı uşaqlar. Bu nətər qardiyanlar belə səpələyir? Hələ ki bir killlərdir bunlar. 1 kill, 1 kill. Döyüşü. 2 kill. 1 kill. 2 kill. Ha, vur, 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 qəşəng vur. Uşaqlar, dostlaşmaq olmaz. Uşaqlar, dostlaşmaq olmaz. Aranızda dostlaşanlar varsa qalib gələcək sizə salim. Bizim bütün odalarımızda qeyd olunub, deyilir tək dostlaşmaq olmaz. Təsəvvür edin 5 nəfər dostlaşır, 1 nəfər təklər. Elə bir şey alınmaz. Bax indi səni öldürəcəklər. Olmaz uşaqlar, dostlaşmaq olmaz. Nəzərinizə çatdırın, dostlaşmaq olmaz. Heç kim dostlaşmaz. Oynayırsınızsa təkə-tək normal şəkildə oynayın. Yalnız dostlaşsız uşaqlar, elə bil siz dostlaşanda udacaqsınız. Qabağınıza vallahi elə güclü oyunçu çıxır ki, heç özünüz də bilmirsiniz hardan vurursunuz. Keçən oyunda kim idi bizdə? Uşaqlar kim idi? Qayıtdılar 8 nəfər birləşdi, getdilər bir nəfərin üstünə, bir nəfəri təkləməyə, öldürməyə. Valla bir nəfər o 8-ini də öldürdü. Bir nəfər 8-ini də öldürdü. Canlı yayım odası idi səhv eləmirəmsə. Bir nəfər tutdu 8-ini də öldürdü. 8 də dostlaşmışdılar, gəzirdilər. Bir nəfər tutdu. Nə qədər o 8 nəfər qalmışdı. 8 nəfər qalmamışdı. Var idi. Biraz adamlar var idi. 8 1-ə 8 vs atdı. İnanın 8-ini də öldürdü. Yəni dostlaşmaq yersizdir. Aralı-aralı düşün, normal şəkildə oynayın. Bu kimdir? Orik 3 killə öldürülüb. Kahraman 1 kill, Resul Pro 1 kill, İssi 2 kill, Lord. Radnoy olmalıdırsan mı? Radnoy. 1 kill, 3 kill, 2 kill, 2 kill, 1 kill, 2 kill, 1 kill. Am. Deməli 31 nəfər qaldı uşaqlar. 31 nəfər qalıbdı. Geridə 31 nəfər qalıb. 31 nəfər görək nə qara biləcək. Kim nə qarışaq, kim nə edəcək. Ha, bu da mənə bunu öyrətmişdilər. Yuxarıda belə baxdığımızda oyuncuların üstündən basanda gözləyim. Hə, belə. Üstün. İndi burada oyuncuların hamısı beləcən gəldi sıraya. Ölənlər lap aşağı düşürlər. Ölənlər buradadır. Hamısı bax lap aşağıda ölənlərdir. Əgər oda keçirdənlər, mən də bunu təsəvvür öyrətdilər uşaqlar. Mən də bunu bilmirdim. Yəni bilməmək ayıb deyil. Burada oyuncular var. Onun üzərindən basanda elə bil ki, oyunda sağ qalanlar yuxarı düşür, ölənlər lap aşağı düşür. Yəni əgər bilmirsinizsə də oda keçirəndə siz elə basıb bir də belə mənim kimi belə axtarmayasınız. Yəni beləcə rahat şəkildə tapa bilərsiniz. Yəni ən məsləhətçisi odur, ən qəşəngi odur. Bəli, 2 kill, 1 kill, 1 kill, sonra 1 kill, 1 kill, 1 kill, 2 kill, 1 kill, 3 kill, 2 kill, 1 kill, 3 kill, 2 kill. Bəli, ölənlərdən neçə killər olanlar var? 1 kill, 3 kill, 2 kill, 4 kill, 1 kill, 3 kill, 2 kill, 1 kill, 2 kill. Qəşəng. Demək ki, nədir uşaqlar? Çox da raş getmək lazımdır. Çox da özünüzü qabağa atmayın, çalışın. Bəli, keçdik. 1 killimiz, 2 killimiz, 2 kill, 1 kill, 1 kill, 1 kill. Odalar necədir uşaqlar? Odalar belə tez-tez keçirdəkmi, yoxsa yavaş-yavaş keçirdəkmi? Biraz odalara ara vermişdik, biraz başqa videolara görə. Amma belə əgər odaları istəyirsinizsə də tez-tez keçirdə bilərik. Uşaqlar bir də inşallah qeyd edim, inşallah. Demirəm, bir dəqiqə kim elə şey görə WhatsApp-dan yazan olsa avtomatik blok katılacaqdır. Yəni deyim xəbəriniz olsun, ha, avtomatik blok katılacaqdır. Bildiyiniz kimi 120 elmasa gəlib də bu şey. Adını siz deyin. Nə idi onun adı? Elit Pass, Poya Pass 120 elmasa gəlibdir. 120-140 nəsə belə bir elmasa gəlibdir. Bəlkə bir yarış elədim ya bir nəsə elədim. Kimlər ki açıbdır, ya nəsə elifdirsə də, açmayıbdırsa da onlara köməklik eləyim, açım. Həm hesablarını incəliyim, həm də boya paslarını açım. Yəni bəlkə elə bir şey oldu. Yəni qeyd edim, nəzərinizə çatdırım, bilərsiniz, xəbəriniz olsun. Bəlkə elə bir şey keçirdim uşaqlar. Yəni aranızda bəziləriniz var da, ha vaxtdan da hesab incələməsi eləmirik. Bəlkə eləcə hesab incələməsi elədik. Çünki hesab incələməsi maraqlıdır. Biraz maraqlıdır. Mənə maraqlıdır uşaqlar, bilmirəm, baxış satması az gəlir deyə. Biraz ona görə mən onu dayandırıram. Yəni baxış qəşəng gəlsə, baxış çox gəlsə, mən onu lap da çox da, lap da qəşəngdə keçirirəm. Mənim üçün problem yoxdur. Prosta yəni baxış biraz az gəlir uşaqlar, çox az gəlir deyə biz də onu biraz yavaşlatmışıq. Deməli 19 nəfər qalıbdı uşaqlar. 19 nəfər qalıb. Bir də TikTokda, TikTok kanalımızda uşaqlar gəlin abunə olun. TikTok kanalımızın adı FF görünməzdir. Çünki yarışlar, zadlar, hər bir şey keçirdirik orada. Yəni orada qəşəng odalar, zadlar, maraqlı odalar, zadlar keçirilir uşaqlar. Həm özünüzü, əlinizi veysilərə öyrəşdirə bilərsiniz. Bax dostlaşmışdılar səhv eləmirəmsə də. Öldüm. Dostlaşmaq olmaz uşaqlar. Ən birinci valla o dostlaşanları öldürürlər. Ən birinci ki, kimlər ki dostlaşırlar, hələ ən birinci onları öldürürlər. Çalışın dostlaşıb eləməyin. Normal şəkildə oyun oynayın. Bir dəfə də qəşəng. Deməli 16 nəfər qaldı uşaqlar. 16 nəfər qaldı. Dostlaşanların hamısı öldü. Ən birinci dostlaşanlar öldü uşaqlar. Ən birinci. Deməli 3 nəfər öldürüb, bir nəfər öldürüb, bir nəfər öldürüb. Ücə alanımız çox balacalan uşaqlar. Alana biz baxa bildik. Hə, alan balacalandı uşaqlar. O yüzden bu üzə gələnlər olacaqdır. Diqqətli olun. 2 kill, 2 kill, 3 kill, 1 kill. Aha, bu da nəsə qırışma var idi. Görək nə olacaq? Kim olacaq? Nə oldu? Öldürdün nə tez? Bax bizi gözləyərdin. Yox, deyəsən öldürməyib. Aha. Gözlə, gözlə, gözlə. Karakteri qurtarsın sonra çıx, gözlə. Hə, onda rahat. Yenə də halal olsun, qəşəng. Apardım. 4 kilo. Ən çox kilo olan kimdir uşaqlar? 3 kil, ən çox kilo olan elə deyəsən budur. Hə, ən çox kilo olan uşaqlar budur. 4 kil. Pis deyil, yaxşıdır. Oynaya bilir, bacarır. Kili də normal də kili var. Aha, bir nəfər qabağında. Çəkir, nə qarışıqsan? Baxmısan onlara? Nə oldu? Aha, ayda heç kimlə işi yoxdur. Çox pis yerdədir, çox pis yerdir bura. Həqiqətən. Aha, bir nəfər qaçdı. Hadi vura bilərik onu qəşəng, amma sən vurma. Sən vurdun, sən vurdun. 4 kill. Yox, yox, sən vurmursan, başqası vurdu. Deməli. Dörd kildir, 2 kildir, 4 kildir, 3 kildir, 1 kildir, 3 kildir, 2 kildir. Ay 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 ay. Gör nə qara bilsən. Aranızda edicilər azal kürəsələrə kasan olacaqdır bu sezonda. Yoxsa yox, heç kim kasmayacaqdır. Kürəsələr kasmaq üçün bir dənə yaxşı komanda olsa, yığılsa komanda. Mən də qoşularam, bir yerdə kasarıq. Ay ay ay, alanı oldu, aç alana. 7 nəfər qaldı. Bəli, 7, 6 nəfər qaldı uşaqlar. İndi baxmaq belə lap rahat olacaqdır. Lap rahat olacaq belə qəşəng. Bir kil, ilk kilini aldı. İlk kil kimi aldı? Birinin 6 kili var idi, birinin 3 kili aldı. Hasını vurdu ilk kil. Yaxınlaşdırdıq, vəssalam. Baxaq. Hələ ki qırışma yoxdur. Hələ ki qırışma yoxdur. 6 kil ən çox kil Lorddadır. Lord 3-dədir ən çox kil. 6 kil. Bununla bu yaxındılar, bir-birinin yanındadılar. Ehtiyatlı olun. Hamısı burada demək olar ki, bunlara bax, hamı buradadır. Yox, ora başqa yerdir, bura başqa yerdir. Ay, ay, ay. Kafa vurdu. Güllənin nə qərib eləyibdilər, güllənin atışını. Görürsünüz nə interesin olubdur. Qəşəng. Deməli, axıra qalan son 3 nəfər. Son 3 nəfər qaldı. Axıra son 3 nəfər. Harda qırışma gedir, heç harda hələ ki heç nə getmir, hələ ki sakitçilikdir. Ay, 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 o onu vurasıydı, bu da bunu vurdu. 7-2-2. 7-2-1-dir, 2-2-1-dir. Deməli, birinci yerlə 25-ci yer qalıbdır. Uşaqlar, birinci yerlə 25-ci yer qalıbdır. Görəsən hansı aparacaqdır? Birinci yer aparar, yoxsa 25-ci yer? Tez birini seçin uşaqlar. Sizcə hansı aparar? Amma tam səmimi düzünü yazın. Hansı aparacaqdırsa düzünü yazın, görə həqiqətən dediyiniz olacaqdırmı? Sonra deyirsiniz ya səhv tapdım ya da düz tapdım. Həqiqətən də odur. Qardiyan arxası vuran olsaydı qəşəng olardı. Vurmaq olardı qardiyan arxası. Eşək. Bu altlı pompalı çox axı. Ay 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 ay. Uddu. Lord 3 uddu. Lord 3-ün biz idisini götürək tez. Çıxmamış. Nə oldu? Deməli 25-ci yerdə idi, hə, bu da. Lord 3 biz idisini götürdük. Fişəm idisini götürdük, idisini götürdük, fişəm idisini götürdük. Vəssalam. İndi inşallah odadan sonra biz göndərişik. Odadan sonra biz həmən insanın həftəliyini vuruşuq. Çünki bizdən həftəlik qazandı. Uşaqlar bizdən həftəlik qazandı. Həftəliyini vuruşuq inşallah. Deməli gördüyünüz kimi artıq 500 olmağına, 33.500 bəyəni olmağına 5 bəyəni qaldı. Bir dənə hamınız girin, bir dənə tez bəyəni atın, bir dənə. Qoy bunu bir dənə 33.500 bəyəni eləyək. Deməli, uşaqlar bunu ətraflı baxaq bu sıfır. Bura nədir, nə deyil? Deməli, primer 8-iyik biz. Ən axırıncı 8-dir. 8-dən o iz yoxdur. 8-dən o iz yoxdur. 8 də olmaq üçün hardasa 200.000 elmas səhv eləmirəmsə vurmalısınız. 200.000 elmas vuranlar indiyən qədər kimlər ki 200.000 elmas vurubdursa, primer 8 olurlar. İndiyən qədər kimlər ki 200.000 elmas vurubdursa, primer 8 olurlar və onlara nələr verirlər? Onlar mən sizə göstərim, nələr verirlər. İndi elə belə bir dənə dünya istəyə atışıq, elə belə bir dənə dünya istəyə atışıq. Bir dənə bağlayaq. Kim düşər, düşər uşaqlar. Bir dənə nətər o da buranı açaq. İnşallah ki ruslar düşər uşaqlar. Səslər bağlıdır onsuz da. Prosto bəlkə biri adının düşməyini istəmir, ya nəsə istəmir. Bəli. Baxın, paltarımı istədi, mən ona paltarımı verdim. Məsələn, bunlardır. Bunlara öz paltarımı verirəm. Baxın, bunlara məsələn öz paltara hamısına paltarımı verdim. İndi Aliyan o götürmüşdür. Vəssalam, gördünüz hamıya paltarımı verdim. Öz paltarımı verdim. Biz də gəlin ifadə çəkək belə. Ürək ifadəmiz yoxdur. Bir dənə bayrağı kiməsə verək, sağollaşaq uşaqlar, sağollaşaq, sağ olun, özünüzə müğayət olun. Bəli, belədir. Bu öz paltarını oyunda da oynaya bilərsən. Məsələn, paltarımı mən sənə verirəm, sən mənim paltarımla oyunda da oynaya bilərsən. Bu belə bir şeydir. Bu avatar gördüyünüz kimi çox superdir. Həqiqətən də çox gözəldir. Çox gözəl bir avatar verir bizə. Profilizat çox superdir. Həqiqətən çox gözəl görsənir. Bizə belə bir şey verir. Bu budur. Sonra keçirik nəyə? Rozetimizi göstərir. Gördüyünüz orada 8, 8-i göstərir. Rozetimizi bizi göstərir. Sonra başqa motosikletlər vallah bezdirdi təmiz. Buna baxdı. Premier rampaya, sonra buradır 8. Sonra Premier 7-də də bunlar açılır, belə şeylər açılır. Bu mağaza açılır. Bizdə var o mağaza, Axvay mağazadır. Belə deyim, həqiqətən Axvaydır. Yazımız zadımız qızıl olur. Yəni belə bir çox şeylər var. Belə bir ifadə verir. Uşaqlar heç bu ifadəni quşanmamışam, heç tapamamışam ki, bu ifadə hasdır, bu ifadə hardadır, heç onu tapamamışam dəqiqən. Onu quşanım. Bəli. Buradan gəldik şeylərə. Elmas indiyən qədər buradan bunu bassız, bura gələndə. Bu da tüm zamanlar bassız. İndiyən qədər hesabınıza nə qədər elmas vurursunuzsa da onu göstərir. Yəni hesabınıza indiyən qədər nə qədər elmas vurursunuzsa onu göstərir. Məsələn, mən indiyən qədər balans hesabıma 516.575 71 elmas vurmuşam ümumi. Yarım milyonda belə deyək, elmas vurmuşuq indiyən qədər hesabımıza. Soruşsarsınız ki, dəyərmi? Əlbəttə ki, dəyməz uşaqlar, lazımsızdır. Bu qutular da bildiyiniz kimi birinci, ikinci səviyyə qədər kimlər ki, Prime 2 kimlər olursa, Prime 2-də necə olunur? 1000 elmasdır. 1000 elmas yükləyəndə Prime 2 olursunuz. Səhv eləmirəmsə 1000 elmas, 2000 elmas. Prime 2-də budur. O şey hədiyyə verilir. Bu hədiyyə açılır. Bunu da mən baxamamışım. Bizdə promo 8-ə tulladı. Sonra budur. Bunu verirlər. Sonra bura var. Bu da yəni pulsuz 100 elmas verirlər. Bir də papaq verirlər bu papağı. Bəli, axırıncı da budur. Bəli. İndi keçid edək nəyə? Nəyimizə baxaq. Ay, cəmaatın da həftəliyinin burası yox. İfadə, o ifadəni tapın. 183 dənə ifadəm var. Dedilər ən aşağıdadır. Ən aşağıdadır. Mən də heç ən aşağıya düşəmirəm inşallah. Çoxdur ifadə. Onunla tər tapaq. Buna var. Estağfurullah. Nə qədər ifadə var. Tapa biləcəkmi ki heç onu? Heç bilmirəm. Tapa biləcəyik, tapamayacağıq. Yəqin ki tapmarıq, taparıq. Ha bu, yox, bu da öldü. Buydu, yox, bu da öldü. Bu yox, bu yox. O bəlkə buydu. Yox, bu da öldü. Yox. O ifadəyi mən tapmaq həqiqətən çox çətin məsələdir. Yox, o ifadəyi mən tapamamışım uşaqlar. Və pis şeydir. Bax belə çox oldu, həqiqətən çox pis şeydir. Bəziləriniz elə bilir ki, hə, lazımsız şeydir və istədiyim şeyi mən şəxsən tapamıram. Nə qədər şey eləyirəm, mən heç vaxt istədiyim şeyi heç vaxt tapamışam. Şun, və istədiyim ifadəni tapamıram. Yəni məsləhətli şey deyil. Və game-dir, game-in olmu çox olmağı, heç nəyin çox olmağı məsləhətlidir. Hər şey qədərində oldu, bəsdir. Məsələn, 5 dənə ifadən oldu, 5 dənə lazımlı kasan oldu. Ponlu yəni bəs eləyir, ponlu. Ya yoxsa doldu, hər nəyə lazımdır. Bu kasan 5 oldu, bomba, vəsə. Oynamaq nə? Əlin silah tutur, oynaya bilirsən əvvəl başqa nə lazımdır? Heç nə. Oldu uşaqlar, videomuz elə bura qədər. Sağ olun, var olun. Özünüzdən müğayət olun. Biz də gedək Lord üçün elmasını göndərək. Oldu, sağ olun.